Rusiya ordusu 7 may tarixində gün ərzində Ukraynanın Odessa şəhərini intensiv raket atəşinə tutub. Raket atəşinin hazırda da davam etdiyi bildirilir. Bundan əlavə Rus işğalçıları Xarkov vilayətinin Baqaduxov şəhərini növbəti dəfə atəşə tutub. Bu barədə Xarkov vilayət prokurorluğu məlumat verib. Atəş nəticəsində 4 yük maşınının yandığı, 9 avtomobilin isə ziyan gördüyü bildirilir.